Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Space-in efirində təhsil iş bucağı yenidən öz missiyasını yerinə yetirir və təbii ki, qonaqları ilə birlikdə. Qonağımız isə Məhz Akademi Xaricdə Təhsil Mərkəzinin direktoru Mircəlal Babayev. Məhz Akademi Xaricdə Təhsil Mərkəzində təhsil almış oranın şagirdi Rəhman Qiyasovdur. Hər kəs xoş gəlmişsiniz. Necədir Məhz Akademidə işlər? Sağ olun, yaxşıdır. Türkiye Dövlət Universitetlərində imtihan vermədən, yalnız attestatla təhsil almaq istəyirsiniz, o zaman tələsin. 8 ildir fəaliyyət göstərən mərkəzimiz bu fürsəti sizin üçün yaradıb. Mərkəzimizə müraciət edərək istədiyiniz ixtisas üzrə 100% qəbul zəmanəti əldə edin. Qeyd edək ki, diplomlar Azərbaycanda rəsmi olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Qəbul olan tələbələrimizin Türkiyə yola salınması, orada qarşılanması, qalacağı yer ilə təmin olunması və miqrasiya xidmətləri də mərkəz vasitəsilə həyata keçirilir. Hal-hazırda çox bir, belə deyək də, qaynar bir mövsümdür. Həm mövsüm olaraq, həm də ki, evlərdə, ailələrdə hərarət artır, çünki bilirik ki, övladları ailə məktəbə hazırlaşan valideynlərimiz var ki, bəzilərinin vəziyyəti heç də ürək açan deyil. Ona görə çox həyəcanlıdırlar, çox gərgindirlər. Mən düşünürəm ki, Rəhman balamız onlar üçün bir, belə deyək də, motivasiya mənbəyi olacaq. İndi mən istəyirəm, Rəhman özü haqqında qısa bir məlumat versin. Mən Rəhman Qiyasov, Bakı şəhərində yaşayıram və 20 nömrəli tam orta məktəb liseyinin məzunuyam. Bu il YÖSÜ-lər xaricdə Türkiyədə təhsil almaq istədim və Məhz Akademidə hazırlaşdım. Neçə müddət hazırlaşdın Məhz Akademidə? Əslində 2 il hazırlaşmaq məsuliyyət gördüm, amma mən gec biraz qərar verdim və 1 il hazırlaşdım. Amma buna baxmayaraq yaxşı nəticə əldə elədin. Bəli, Məhz Akademinin və müəllimlərinin köməyi ilə 1 il boşluğu hiss eləmədim. Ha, çox gözəl. Mücəlal bəy, mən istərdim ki, Məhz Akademi haqqında məlumat verərsiniz, biraz geniş, ətraflı və sonra sizə də suallarımız olacaq. Əlbəttə ki, Məhz Akademi xaricdə təhsil kursudur. Başda Türkiyə olmaqla bir neçə ölkəyə hazırlıq həyata keçirilir. Əsasən də istiqaməti Türkiyə universitetləridir. Türkiyənin dövlət universitetlərinə əyani şəkildə təhsil almaq istəyən şagirdlər varsa, valideynlər bizi izləyirsə, bu proqram tam onlara uyğundur. Bizim Məhz Akademi kursumuzda Türkiyənin dövlət universitetlərinə qəbul imtihanı olan YÖS imtihanlarına hazırlıqdır. Rəhman da eyni şəkildə YÖS imtihanına hazırlaşaraq bizim kursumuzda yüksək bal toplayaraq universitetə qəbul olmuşdur. Belə deyim də, mən sizə 100 ballıq sistemlə 97%-lik bir nəticə göstərmişdir Rəhman və həmən nəticə ilə də Azərbaycan üzrə Türkiyə universitetinin, həmən universitetin Azərbaycan üzrə birinci yerini tutmuşdur. Və Rəhmanın da girdiyi imtihanda eyni şəkildə Rəhman tək deyil, bir neçə bizim eyni şagirdlərimiz vardır ki, onların da Azərbaycan üzrə yüksək nəticələri vardır. Aha, laf gözəl. Rəhman, Məhz Akademi ilə tanışlığın necə baş verdi? Necə oldu ki, məhz oranı seçdin? Çünki bilirik ki, hal-hazırda hazırlıq kursları çoxdur, kampaniyalar təklif edirlər, nə bilim, müxtəlif, belə deyək də, cəlb edici bir kampaniyalar olur. Niyə Məhz Akademi seçdin? Yəni, nə cəlb elədi səni? Mən ilk dəfə Məhz Akademinin ödənişsiz yay dərslərində iştirak elədim və müəllimlərin dərs metodikası mənə daha cəlb elədi, xoşum gəldi. Mən də Məhz Akademi ilə davam eləməyə qərarına gəldim. Başqa kurslara getmişdin mi ondan öncə? Əslində elə ilk... İlk tanışdığınız Məhz Akademi ilə oldu? O bəs elədi. Aha, bax, gözəl. Mən səni təbrik edirəm. Bu, Mircəlal bəyin dediyi kimi 100%-lik nəticənin 97%-ni qazanmışsan. Bu, çox gözəl bir nəticədir. Sənə uğurlar arzulayıram gələcək həyatında. Mircəlal bəy, YÖS nədir? YÖS imtihanına kimlər hazırlaşa bilər? Kimlər bu imtihan vasitəsilə hansı universitetlərə qəbul edə bilər? İstəyərdik, vaxtdan məlumat verərsiniz. YÖS Türkiyənin dövlət universitetlərinə qəbul imtihanıdır. Azərbaycandan bir tələbə, şagird, orta məktəbdə oxuduğu vaxtı necə ki, DİM-lə, Dövlət İmtihan Mərkəzinin nəticəsi ilə hazırlaşıb Azərbaycan universitetlərinə imtihan verirsə, eyni qaydada YÖS imtihanına hazırlaşmaqla da Türkiyənin Dövlət Universitetinə imtihan verə bilər. Yəni, Dövlət İmtihan Mərkəzi DİM-in imtihanı yerinə YÖS imtihanı fikirləşə bilərik biz və həmən Dövlət İmtihan Mərkəzinin nəticəsi ilə Azərbaycana qəbul ola bilirsə də, YÖS imtihanı nəticəsi ilə Türkiyənin Dövlət Universitetlərinə qəbul ola bilir. Bunlar hansı universitetlərdir? Bunlar Türkiyənin ən prestijli universitetlərdir. Məsələn, deyək ki, Cərrahpaşası olsun, Marmara olsun, İstanbul olsun, Ege olsun,
Trabzon Karadeniz Universiteti olsun və s. bu kimi universitetlərə qəbul ola bilirlər. Əlbəttə ki, bir çox valideyn düşünür ki, mənim övladımı xaricə yönəldim, geçsin Türkiyədə təhsil alsın, biz onun üçün oturaq neyiniyə, hansı yolu izləyək deyirlərsə, yəni onlara məsləhət görə bilərəm ki, vaxt itirmədən 9-cu sinifi bitirmiş bir şagird 10 və 11-ci sinif, hətta 9-cu sinifdə ola bilər, 2 il, 3 il YÖS-ə hazırlaşa bilərlər və bizim kursumuzda da bu sahə üzrə də fəaliyyətimiz davam edir. YÖS, qısacası, yabancı öğrenci sınavı və Türkiyə universitetlərinə qəbul imtihanıdır. Ləhman, bax, bildiyimə görə sən cəmi 1 il hazırlaşmışsan YÖS-ə, amma Mircəlal bəy deyir ki, 3 il, 2 il, 3 il hazırlaşmaq lazımdır ki, daha yaxşı nəticə əldə eləyəsiniz. Səndə necə oldu ki, 1 il hazırlaşdın, amma %97% nəticə göstərdin? Əslində, 1 il YÖS-ə hazırlaşmaq üçün çox qısa bir müddətdir. Amma Mass Akademi normalda dərslər həftədə 3 gün keçirilir. Amma Mircəlal müəllim də köməyi ilə şərait yaratdı. Mən həftədə 5 gün dərslərdə iştirak edirdim. Və müəllimlərin də köməyi ilə bu 1 ili boşluq aradan götürdük. Və normalda 2 il, 3 il hazırlanmış şagirdlərdən yüksək nəticə göstərərək İnönü Malatya'da Azərbaycan birincisi oldum. Əziz tamaşaçılar, əziz valideynlər, əziz gənc dostlar, bu demək deyil ki, siz də belə deyək də çox gec gedib, yüklənib daha yaxşı nəticə əldə edə bilərsiniz. Məncə daha tez müraciət eləsəniz daha yaxşı olar ki, həm müəllimlərinizə əziyyət olmaz, həm özünüzə. İndi belə başa düşürəm ki, Rəhmanın bilik bazası biraz da belə deyək daha zəngin olub ki, o tez qavrayıb və digər 3 il hazırlaşan uşaqlardan da daha yüksək nəticə göstərib. Odur ki, yaxınlaşırsanız Məhz Akademiyaya, Məhz Akademi yerləşir Nizam metrosunun yaxınlığında, Zivər bəy, Əhməd bəy küçəsi 2 ünvanında. Mircəlal bəy, hal-hazırda hansısa kampaniya var mı sizdə? Mircəlal bəy, onlayn dərslərlə, canlı dərslərin bir fərqi var mı? Onlayn dərslərlə, bir də kursda keçilən dərslər, əyani şəkildə keçilən dərslərin bir fərqi sadəcə şagird birində sınıfda oturur, digərində isə onlayn şəkildə qoşulur. Əslində, heç bir fərqi yoxdur. Niyə görə? Çünki biz sınıfın içindən görüntülü şəkildə dərsləri biz rayondan olub da Türkiyə hazırlaşmaq istəyən şagirdlərə birbaşa canlı şəkildə dərsləri keçirik. Gəlib sinifdə dərsdə oturub, misal üçün, müəllimi dinləyən bir şagird, müəllimə qulaq asır, anlamadığı yer müəllimə sual verirsə, eyni şəkildə hansısa bir rayonda oturub da öz evində interneti olsun, kompüteri qarşısına qoyub, müəllimi ayaqüstü dərs keçdiyi yerdə izləyir və yaxud da ki, oturduğu yeri fərq etmir, müəyyən fərqli metodika keçmə dərslərimiz var bizim. Və bunların nəticəsində müəllimə istədiyi sualı verə bilir, anlamadığı yerdə. O sualı canlı şəkildə verir, müəllim də sualın cavabını qarşı tərəfə anlatmış olur və eyni şəkildə sadəcə arada bir ekrandır. Yəni, düşünün, televizor izləyirsiniz, qarşı tərəfdə sizə dərs keçir, eyni şəkildə anlamadığınız şeyi sualı verirsiniz, o müəllim də qulaq asır, sizə dərsin cavabını verir. Yəni, heç bir fərqi yoxdur. Mənim növbəti sualım bizim gənc dostumuz Rəhmanadır. Rəhman, artıq belə deyək, nəticən bəllidir və hansı universitet seçmirsən? O da bəllidir mi, yoxsa hələ seçməmsən? Və bir də hansı ixtisas üzrə? Əslində, bir neçə universitetdə tibb üzrə qəbulu gəlir. Amma əsas məqsədim İstanbulda cərrahbaşarı. Mən avqust ayının ortasına qədər nəticəsi tam bilinəcək. Məqsədim cərrahbaşarı tibbi qazanmaqdır. Nə gözəl, mən doğrudan da bu çox sevindirici haldır ki, bax, bizim gələcəyimizin belə gözəl bir həkimi olacaq. İnşallah Allah sənin arzularına çatdırsın və bütün gənc dostlarımızı da. Mircəlal bəy, YÖS-dən danışdıq və atestatla qəbuldan danışdıq. YÖS üzrə hazırlaşıb ali məktəbi qazananlar və atestatla qəbul olanlar, bunların arasında hansısa bir fərq var mı? Gələcəkdə onların diplomunu tanınmasında, yəni belə bir fərqlər var, yoxsa heç bir fərq yoxdur? YÖS və atestatla, hal-hazırda biz reklamlarda da çox görürük, atestatla heç bir imtihan vermədən qəbul deyilir. Amma bəs onlar varsa da bu şagirdlər niyə hazırlaşırlar, bu qədər əziyyət çəkib bu alıqa qədər? Bəli, bir sual yaranır. Əslində, bunun cavabı mən sizə deyim. Türkiyənin bəzi universitetləri var ki, oraya atestatla qəbul mümkün deyil. Misal üçün, hal-hazırda Rəhmanın özünün imtihan verdiyi universitet imtihanları ki, tibb qəbul istəyir Rəhman ora. Ora sadəcə yüksək balla toplamalısan və Azərbaycanda ən yaxşı, ən yüksək balı toplamalısan, hətta dünya üzrə də müəyyən ilk 10-15-li nəticə əldə eləməlisən ki, orada tibb qəbulu olsun. Bunlar hansı universitetlərdir? İstanbuldakı Cərrahpaşadır, İstanbul Universitetidir, dediyim kimi Ege Universiteti, Trabzon Karadeniz Teknik Universitetidir falan bir neçə universitetlər var ki, bunlar qəti bir şəkildə atestatla qəbul yoxdur. Amma əlbəttə ki, bunların xaricində bir neçə universitet daha var ki, onlarda atestatla qəbullar var.
Bunlar artık bizim dediğimiz adını saydığımız üniversiteler olmasa da onlar da dövlət universitetlerdir. Həm də nüfuzlu universitetler. Bəli, nüfuzlu universitetler. Diplomları da Azərbaycanda Təhsil Nazirliyi tərəfindən tanınır. Bu yanlış anlama gəlməsin ki, yəni bu universitetler imtihanla götürür, qalan çox zəif universitetler atestatın. Xeyr, yəni atestatla qəbul edilən universitetler də vardır. Amma bu şagirdlərin göz imtihanı hazırlaşmanın səbəbi odur ki, seçimleri çox olur. Məsələn, deyək ki, Şükran Mikayılzadə Marmara tibbinə qəbul oldu. Amma ora Marmara tibbinə Azərbaycandan cəmi bir nəfər qəbul oldu, odur. Övladları, aşağı sinif oxuyan valideynlər istəyirlərsə övladları ən prestijli universitetlərində, yaxşı fakültələrdə oxusunlar, o zaman atestatı gözləməsinlər. Atestat ola bilsin ki, bu il, gələn ildən artıq prestijli fakültələr dediyimiz tibdi, mühəndislikdi, diş həkimliyi atestatla qəbullar ola bilsin ki, ehtimal var ki, olmasın. Onun için indi o riski girib də gözləməsinlər ki, uşaq 11 sinifə gəlsə, bəzən olur. Məsələn, valideyn gəlir bizim yanımıza, aşağı sinif şagirdi deyir, müəllim, bizə məsləhət gördülər ki, ehtiyac yoxdur görsə hazırlaşmaq, elə getsən, biz vaxt gələr, onu tibə düzəldərik falan deyənlər var. Amma bu yanlış bilgidir. Niyə? Çünki bunu təhsili başı çıxmayan adamlar və kurs sistemində olmayan adamlar, genelliklə aracı adamlar deyək ki, vasitəci adamlar deyək ki, bunlar istəyərlər ki, bəli, yanlış məlumatlandı, şagird görsün, nəticəsi olmasın və bizim istədiyimiz kimi yönləndirək universitetlərə. Bu yanlış düşüncədir. Valideynlərə özüm tutub deyirəm ki, övladlarınızın seçimlərinizin çox olmasını istəyirsən, YÖSƏ hazırlaşsın. Və bu qədər insan YÖSƏ imtahana hazırlaşırsa, bunlar boşuna mıdır? Xeyr. Və atestatla qəbul da varmı? Əlbəttə ki, o da vardır, legaldır. Amma dediyim kimi, YÖSƏ-lə qəbulda seçim daha çoxdur. Gələn ildən etibarən ola bilsin ki, dediyim kimi, bir çox universitetlərin hamısı əsas fakültələr dediyimiz tibbi, diş həkimi, mühəndisliyi atestatla götürməsinlər. Ancaq və ancaq onlar YÖSƏ imtahan nəticəsinə qəbul etsinlər. Türkiyə universitetlərinə. Rəhman, gənc dostlara nə tövsiyən var? Bax, sənin kimi oxumaq, həkim olmaq, daha gözəl, daha yüksək zirvələr fəth etmək istəyənlərə nə tövsiyən var? Türkiyə təhsil almaq istəyən şagirdlərə məsləhətim odur ki, YÖSƏ imtihanına hazırlaşsınlar. Mən və qardaşım YÖSƏ imtihanına Mass Akademiyada hazırlaşdıq və çox razı da qaldıq. Bəzən imtihanlarda sadəcə sabah tək başına yetərli olmur. İmtihan psixologiyası da lazım olur. Yəni, həmin an şagird həyəcanlanıb səhv eləyə bilər. Və Mass Akademiyanın da müsbət cəhətlərindən biri odur ki, hər ay keçirilən sınaq imtihanları müddətində şagird buna hazır olur. Və biz də bunun sayəsində imtihanlarda psixoloji cəhətdən də hazır olmuşduq. Heç bir həyəcanımız yox idi. Çox gözəl. Bəli, əziz tamaşaçılar, baxın, Mass Akademiyanın üstünlüyü elə məhz budur ki, tələbələri canlı-canlı görürsünüz, onlardan necə razıdır. Və bir şey də qeyd edelim ki, bizim verilişimizi daimi izləyən tamaşaçılar da bilir ki, biz çox kurslarla işləmirik, çalışmırıq. Xüsusi şirkətlər var ki, güvəndiyimiz, etibar etdiyimiz, onların sözlərinin ağası olduğunu bilərəkdən məhz onlarla çalışırıq ki, siz tamaşaçılara da yanlış məlumat verməmiş olaq. Çünki bilirsiniz ki, televiziya elə bir sahədir ki, informasiya mənbəyidir və tamaşaçılar televiziyadan eşitdiyini, duyduğunu doğru bilir. Biz istəyirik ki, sizə doğru olanı çatdıraq ki, belə deyək də, yanlış bir addım atmayasınız. Nə siz, nə də biz. Rəhman, mən sənə təşəkkür edirəm. Bax, gəldin, bugün gənc dostlarla öz təcrübəni, fikirlərini böldün, paylaşdın. Sənə uğurlar arzulayıram gələcək həyatında və səni ölkəmizə çox peşəkar, çox belə təhsilli, bilikli bir həkim kimi dönməyini arzulayıram. Uğurlar və biz ikinci hissəyə keçid alacaq. İkinci hissədə yenə də bizim gənc bir dostlarımızdan olacaq qonağımız. Və növbəti bir qonağımız var. Gənc dostumuz Sadiq Əbdürrəhmanlı. Sadiq, xoş gəlmişsən. Xoş gəlmişsən. Necəsən? Çox sağ olun, yaxşıyam. Mən bilirəm ki, sən YÖSƏ imtihanları üzrə çox yüksək bal toplamısan, yüksək nəticə göstərmişsən. İstəyərdim bu haqda özün danışasan. Bəli, mən özüm Sadiq Abdurrəhmanlı, Neftçala rayonundanam. Neftçala şəhər 4 saylı tam orta məktəb məzunuyam. Özüm YÖSƏ hazırlığımı məhz akademik kursunda görmüşəm. Onun çifin axırında mən xaricdə təhsil almağa qərar verdim, Türkiyədə təhsil almağa qərar verdim və öncə Mass Akademiyaya hər yay ödənişsiz yay dərsləri eləyir uşaqlar üçün və mən bu dərslərə qoşuldum. İstər müəllimlərin peşəkarlığı olsun, istər dərs keçmə metodları olsun, məni cəlb etdi və mən YÖSƏ hazırlığımı Mass Akademiyada davam etməyə qərar verdim və belə hazırlıqlara başladıq. Mass Akademiyada bir çox imtihanlara girdik, yüksək nəticələr əldə elədim və bu nəticələrə görə də müəllimlərimə borcluyum.
Bax, online dedin, qoşulmuşsan Neftçala rayonuna. Çətin olmadı ki online dərslər sənə? Xeyr, yəni bir çox insanlara görə online dərslər əyani dərslərdən geri qalır. Amma mən elə düşünmürəm, yəni online dərslər əyani dərslərdən heç geri qalmır. Yəni mənim üçün çox da çətinlik olmadı. Yəni, online dərslər rahat idi, evdən qoşulurdum. Yəni bu da əslində kursun biraz peşəkarlığı lazımdır. Online dərslərdə müəllimlər dərsləri qeyd eləyirdi və biz dərslərə yenidən, sonradan təzədən baxa bilirdik və bunun belə bir müsbət cəhəti var idi online dərslərin. Cəlal bəy, Sadiqlə tanışdığınız necə baş verdi? Sadiq internet üzərindən, Instagramdan bizi görüb, izləyib, əvvəlki nailiyyətlərimizi əldə etdiyimizi görüb və bizə zəng elədi ki, müəllim, dərslərə qoşulmaq istəyirəm. Biz öyrəndik ki, Sadiq Neftçala rayonundandır, orada qoşulacaq. Biz ona təklif etdik ki, bizim onlayn dərslərimizə qoşulsun. Əlbəttə ki, dediyim kimi, təhsil oxuyan bir şagird harda olursa olsun, ondan fərqi olmayaraq təhsil alır. Bir bəhanədir ki, yəni uşaq, bəzən bu valideynlərdə də onu görürəm, deyirlər ki, yəni uşaqlarımız bizim onlayn dərslərə görə zəiflədir. Əslində, uşaqlar onlayn dərslərə görə zəifləmir, sadəcə bundan istifadə edirlər şagirdlər çoxsu. Onlayn dərslər əslində effektli keçilərsə, bax, burada da bir dənə əqiqət var ki, dərslər effektli keçilərsə, onlayn dərslər yaxşıdır, verimli olur. Yəni, şagird ondan faydalana bilər. Sadiq də bizə müraciət etdiyi zaman biz ona onlayn dərsi təklif etdik. Razılaşdı, sonra valideynləri ilə gəlib görüşdük kursda, tanış olduq, qeydiyyatdan keçdilər və Sadiq bizim dərslərimizə qoşuldu, onlayn şəkildə dərslər davam etdi. Sadiqin hədəfi vardı Türkiyə dövlət universitetlərində, əsasən İstanbul Cərrahpaşa bildiyim qədər istəyir, tibb sahəsini oxumaq. Yəni İstanbul Cərrahpaşa tibbi də demək olar ki, dünyada ən yaxşı 5 dənə tibbdən biridir bəlkə. Dünya üzrə reyting cədvəli olsun, oran məzunları olsun, professorlar olsun, çox yaxşı universitetdir. Və bu sahədə çalışmağa başladı. Eyni zamanda bir neçə universitet daha imtihan verdi Sadiq. Sadiq Türkiyə universitetlərinə imtihan verdiyi zaman həqiqətən də çox yüksək nailiyyətlər. İndi özü biraz sonra deyər onu. Bir neçə universitetdən hətta Azərbaycan birinciliyi var. Azərbaycan üzrə ən yüksək bal toplamış bir universitetdən tək olaraq birincilik Azərbaycanda Sadiqdədir. Digər universitet isə Azərbaycan birinciliyinin 100%-lıq nəticə deyək də 700 ballıq bizim qarşılığı gəlir ki, ondan bir neçə universitetdən daha bir neçə nəfərdən birinciliyi paylaşır və həqiqətən də onlayn dərslə qoşulmasına baxmayaraq çox böyük bir baxmayaraq deyək ki, mən özüm də sanki bir inanmamış kimi deyirəm, yəni onu deyil. Yəni onlayn dərslərə qoşulmağına baxmayaraq deməyimin səbəbi yəni həqiqətən də oxudu və bu yüksək balı alaraq Türkiyənin dövlət universitetlərinə tibb təhsilinə qəbul aldı. İnşallah bir neçə universitetdən daha qəbulunu gözləyirik. Çox gözəl. Mən təbrik edirəm Sadiqi. Nicalan müəllim onlayn dərslər keçirməsinə baxmayaraq onu nəzərdə tuturdu ki, yəni əz valideynlər düşünməyin ki, onlayndır, gələcək, necə öyrənəcək, yəni bunu nəzərdə tutur. Nicalan bəy, Sadiq Neftçaladan gəlib, neçə dəfə gəlmişdi sizin, yəni bu hazırlıq müddətində məhz akademiyaya neçə dəfə gəlib? Bilirik ki, rayonlardan gəlib gitmək elə də asan olur. Əslində biz onlayn dərsin təbliğatını aparmırıq burada. Burada ya da ki, onun haqqında müsbət mənfi tərəflərini anlatmırıq. Niyə görə biz deyirik? Əslində bizim Bakı şəhərində kursumuz var. Onsuz da Bakıda YÖS hazırlığı keçmək istəyən, Türkiyə hazırlaşmaq istəyən şagirdlər orada qoşulurlar. Sadəcə rayondan, misal üçün soruşurlar ki, müəllim, müəyyən rayonda bizim sizin sahəniz varmı? Bəli, yönləndirə bilərsiniz. Onlara məsləhətimiz odur ki, onlayn qoşulsunlar. Çünki rayondan uşaqlar qalxıb da ailənin ola bilsin ki, müəyyən səbəbə görə göndərə bilmirlər Bakı və yaxud da ki, uşaq orada məktəbə gedir-gəlir, buna görə qoşula bilmirlər. Yəni, bizi rayondan izləyib, amma Türkiyədə təhsil almaq istəyən aşağı sinif valideynlərinə əsas bunları yönəlirəm ki, yəni, məsafələr problem deyildir. Yəni, məsələn, pandemiya vaxtında bizim Azərbaycanlı tələbələrimiz 2 il, 3 il burada təhsil aldılar. Birinci kursa qəbul oldular, indi üçüncü kursu bitirirlər artıq. Çoxsu təhsilin 75-80% vaxtı ancaq onlayn keçirilir və bunlar da başarılı şagirdlərdir. Elə də zəif bir təhsil almadılar. Yəni, onlayn təhsildən rayonlardan qoşula bilərlər. Sadiq bizə neçə dəfə gəlmə məsələsində, əslində Sadiq qeydiyyatdan keçdiyi zaman bir dəfə gəlmişdi, o da avqust ayı idi, keçən il avqust ayı olmalı idi, gəldi qeydiyyatdan keçdi, ondan sonra biz ta ki bu ilin haradasa mart ayına qədər Sadiq oradan kursa gəlmədi, ancaq dərslərə qoşuldu. Mart ayının sonları idi, aprel ayında biz Sadiqə təklif elədik ki, valideynlərinə son 1-2 ay bizim onlayn dərslərimizdən may ayının sonuna doğru onlayn dərslərimizi biz dayandırdıq. Çünki yetər qədər proqram bitirib təkrar eləmişdik. Valideynlər təklif elədik ki, aprel ayından axırları may ayına etibarən dərslərə qoşulsun, hətta aprelin ortaları idi deyəsən. Sadiq həftə sonları müəyyən vaxtı gəlib dərslərə qoşulurdu, sınaqlarda iştirak edirdi. Biz 2 həftədən bir sınaq imtihanı keçirdik kursumuzda. Axır-axır imtihanlar az qalmış isə hər ay, hər gün imtihanlarımız oldu bizim.
YÖS imtihanlarımız oldu, təkrarlarımız oldu, əlavə qaynaqlar işlətdik biz bunu. O zaman Sadiq bunların çoxsunda iştirak elədi kursun içində və yəni, bu şəkildə Azərbaycan birinciliyi yüksək nailiyyəti əldə etdi. Sadiq, hansı universitetdə təhsil almağı düşünürsən və hansı ixtisas üzrə? Mircəlal bəy deyir, amma istəyirik sizdən daha ətraflı işləyir. Fakültə olaraq yalnız tibb fakültəsi istəyirəm, yəni uşaqlıqdan istəyim odur. Universitet seçiminə gələndə isə mən daha çox İstanbul şəhərində, İstanbul Cərrahpaşa və İstanbul Universitetində təhsil almaq istəyirəm, tibb təhsili və bunların da imtihanlarına vermişəm, nəticələrini gözləyirik. İnşallah ki, ürəyin istədiyin nəticə ilə, ürəyin istədiyin fakültəyə daxil olarsan. Bundan öncəki bizim gənc dostumuz da həkim olmaq arzusundadır. O da o ixtisası nəzərdə tutur. Mən sənə də, o dostumuza da, bütün gənc dostlarımıza uğurlar arzulayıram. Sadiq, necə oldu ki, Məhz Akademini seçdin? Bayaq dedin ki, onlayn seçmişsən. Bəs, yəni, sənin fikrini nə dəyişdi ki, məhz burada qalmalısan ki, mən bu kursla davam edəcəm? Mənim fikrimi əsas müəllimlərlə şagirdlərin münasibətində səmimilik olurdu. Və bildiyiniz səmimilik olan ortamda yəni, daha effektiv öyrənmə olur. Mən bunu bəyəndim. Bundan başqa müəllimlər hər bir şagirdə fərdi şəkildə yanaşırdılar. Hər bir şagirdin zəifliyi haradadır, onu həmin nöqtəyə üzrə hazırlaşdırırdılar uşaqları, həmin zəifliyə görə. Mən də bu ünsurlara görə Məhz Akademini bəyəndim və oranda seçməyə qərar verdim. Mücəllal bəy demişdi ki, sizin hansı universitetlərdə yüksək nəticələriniz olub? Mən Konya Səlçuq və Trabzon Karadeniz Teknik Üniversitindən 100 bal toplamışam, 100 bal üzərindən. Yəni, Azərbaycan təhsil sistemi ilə qarşılaşdırsaq 700 ballıq nəticədir. Bəli, maksimum nəticə göstərmişəm. İstanbul Universitetinin YÖS imtihanından 97 bal toplamışam. Bundan başqa Atatürk Universitetindən 98-75 bal toplamışam və belə nəticələrim var. Sualı yaranır. Bu balları toplayıb çox gözəl nəticələr göstərib. Bunun Sadiqin gələcək həyatında hansısa bir müsbət təsir olacaq mı? Yoxsa sadəcə bu onun özü üçün idi? Əslində, Sadiqin müsbət tərəfi budur ki, Sadiq özü, misal üçün, hədəfi İstanbul Universitetində, ya İstanbulda, ya da ki, Cərrahpaşa Universitetində təhsil almalıdır, tibb təhsili. Amma artıq psixoloji olaraq rahatdır. Niyə? Çünki Konya olsun, 100 bal var, Trabzonda olsun, yüksəyin aliyyəti var, Atatürkdən yüksəyin aliyyəti var. Bu o deməkdir ki, bunlarda artıq tibb fakültəsi gəlsə, qaranti olaraq bunu qəbulunu alıb, qırağa qoyacaq və oturub gözləyəcək İstanbulu. Bu o deməkdir ki, bir şagird bir neçə universitetə eyni anda qəbul ola bilir. Əlbəttə ki, yüksək nailiyyətdir. Bunun yüksək nailiyyət olmaq, universitetə girmək. Ümumiyyətlə, Türkiyə universitetlərində, əsasən də prestijli universitetlərə qəbul olmaq özü nailiyyəti göstəricisidir. Çünki, misal üçün, Ege Universiteti ya da Marmara Universiteti dediyim kimi, Azərbaycandan, ümumiyyətlə, dünyadan 5 nəfər götürür, cəmi Azərbaycandan 1 nəfər qəbul olur. Və Cərrahpaşadan və yaxud da Ege Universitetindən çox az qəbulları var. Azərbaycandan həkimlik, tibb üzrə qəbul alırlar. Yəni, artıq Sadiqin oraya qəbul olması universitetdən biri, bu özü başlı-başına bir nailiyyət deməkdir. Əlbəttə ki, bitirəndən sonra da öz sahəsinin peşəkarı çox yaxşı bir, inşallah, həkim olub ölkəmizə dönəcək və burada xidmətini davam edəcək. İnşallah, biz buna inanırıq, çünki Sadiqin hal-hazırki göstəriciləri onun gələcəkdə çox peşəkar bir həkim olacağına da bir işarədir ki, biz buna inanırıq. Mücəllal bəy, istərdim təhsil mərkəzinizdə olan kampaniyalardan da bir daha məlumat verəsiz ki, ola bilər yeni qoşulanlar olsun ki, onların da bir məlumat olsun. Məhz Akademi kursumuz Bakı şəhərində Nizami metrosunun yaxınlığında yerləşir, Zivərbəy Əhməd bəy küçəsində. Təhsil sahəmiz, istiqamətimiz isə Türkiyə universitetlərinə hazırlıq kursu həyata keçirdirik və YÖS-dür, SAT bir neçə sahə üzrə hazırlarımız olur. Övladı aşağı sinifdə oxuyan, 7, 8, 9, 10-cu sinifdə oxuyan valideynlər hal-hazırda yay ayı qərar aşamasındadır ki, mən övladımı Türkiyədə oxutmaq istəyirəm, neyniyim? Bizi izləyirlərsə, onlara məsləhətim odur ki, əgər Bakı şəhərində yerləşirsə, bizim kursumuzda YÖS hazırlığına qoya bilərlər. YÖS hazırlığı da Türkiyənin dövlət universitetlərinə qəbul olmaq üçün bir imtihan üsuludur. Onu hazırlaşdıra bilərlər və bizi izləyən və atestatla getmək istəyən valideynlər var ki, övladı bu il artıq 11-ci sinifi bitirib və yaxud da ki, əsgəriyə gedib gəlib uşaqlar və yaxud da ki, evdə təzədən yeni təhsil almaq istəyənlər varsa, onlara da bizim imkanlar yaradırıq. Biz Türkiyənin dövlət universitetlərinə atestatla bizə müraciət edirlər və biz onları bir neçə dövlət universitetində qəbulunu ala bilirik. Əlbəttə ki, YÖS imtihanı hazırlaşan şagirdlər də var, atestatla getmək istəyənlər də var. İkisi də dövlət universitetlərdir və diplomlarda Azərbaycanda, Azərbaycan Respublikasının Təhsil Nazirliyi tərəfindən tanınan. Yəni, qısacası bizim hədəf istiqaməsi Türkiyənin dövlət universitetlərinə istər imtihanla olsun, istər imtihansız qəbul prosesi həyata keçirdirik. Və rayondan bizi izləyən valideynlər varsa, aşağı sinifçi övladları, onlar da istəsə Türkiyədə təhsil aldırmaq,
qoşa bilərlər şagirdlərini bizim onlayn dərslərimizə. Yox, artıq məzun olublarsa, 11-i bitiriblərsə və yaxud da dövlət imtihan mərkəzində girib qəbul olub az toplayıblarsa, onlar da bizə müraciət edərək attestatla Türkiyənin dövlət universitetlərinə qəbul ola bilərlər. Bu istər göz, istərsə də attestatla qəbul olan tələbələrimizə aiddir. Onlarda bir narahatçılıq var, xüsusən də valideynlərində ki, mənim evladım gedəcək Türkiyəyə, orada necə olacaq, qarşılanma, yataqxanada qalması və yaxud da yataqxanada istəmirsə kirayə evlərdə. Bununla bağlı hansısa bir belə deyək, köməklik göstərirsinizmi? Əlbəttə ki, bizim kursumuzda hal-hazırda 200-dən çox şagird təhsil alır YÖS istiqamətində və bunlar məqsədi hamısı Türkiyənin dövlət universitetlərində təhsil almaqdır. Bu şagirdlərimiz başda olmaqla, daha sonradan bizə attestatla müraciət edən şagirdlərimiz də olur ki, biz onları nə edirik? Qəbullar gəldikdən sonra burada görüləcək bütün işlərinə köməklik göstəririk, sənədləşmə işləri. Sonra Türkiyəyə yola salınmasıdır, biz buradan yola salırıq. Türkiyədə qarşılanırlar şagirdlər, universitet qeydiyyatı keçir. Qeydiyyat keçəndən sonra onların qalacağı yataqxana ilə təmin edilməsidir. Onu da biz həyata keçirdik, təmin edirik. Miqrasiya xidmətləridir, oturum izninin alınmasıdır, sağlıq sığortası kimi xidmətləri biz həyata keçirib göstəririk. Və qısacası bizə müraciət etmək istəyən valideynlər narahat olmasınlar ki, yəni bura necədir və yaxud da ki, bizim diplomlar tanınacaq mı, problem yoxdur. Sadiq, hal-hazırda bizi izləyən sənin həmyaşlıların, bizim gənc dostlarımız var. Onlara nə tövsiyə edirsən? Xüsusən də rayondan onlayn şəkildə dərslərə qatılmaq istəyən. Bax, biz bu haqda daha ətraflı danışdıq, amma istəyərdim ki, yenə də sən onlara bir çağırış eləyəsən ki, əslində onlayn dərslərin, yəni dərslərdən heç bir fərqi yoxdur. Bunu canlı, belə deyim, nümunəsi sənsən burada. Buyur, üzünü tut dostlarına. Öncəliklə, mən Türkiyədə oxumaq istəyən şagirdlərə məsləhətim göz imtihanına hazırlaşmaqdır. Bunu göz imtihanına hazırlaşmağa qərarı verəndən sonra rayonlarda qalan şagirdə, yəni məsafəyə görə dərd eləməsinlər, onlayn hazırlıqlara yetəri qədər məsuliyyətlə yanaşsalar və müəllimlərin verdiyi tapşırıqları və məsləhəti düzgün yerinə yetirsələr, hər bir şagird məncə istədiyi fakültəyə, istədiyi nəticə əldə edə bilər. Məndə də məsələn elə oldu, müəllimlərin hər bir məsləhətinə falan düzgün qulaq astım və yüksək nəticələr topladım. Yəni, hər bir şagirdə məsləhətim məhz akademini seçib, düzgün məsuliyyətlə işə yanaşıb, düz yaxşı nəticə əldə edə bilərlər. Yəni, özlərini peşəkarlara həval etsinlər. Mücəlal bəy, sonda sizin fikirlərinizi almaq istəyərdik. Nə fikirləriniz var, nə demək istəyirsiniz? Bax, mənim ən çox verdiyim sual qonaqlarımıza niyə məhz akademini seçsinlər? Hansı özəlliyinizə görə sizi seçməlidirlər? Birincisi, mən özümdən bəhs etsəm, mən özüm bu Sadiq kimi, digər şagirdlərimiz kimi YÖS imtihanını hazırlaşmışam vaxtında. 2004-cü ildə bu imtihanı, YÖS imtihanına hazırlaşmışam. Bu şagirdlərimizə 18-19 il əvvəl, yəni biz də bu imtihanı 2003-2004-cü ildə hazırlaşmışıq və Türkiyədə İstanbulda Yıldız Teknik Universitetinin Tədbiq Riyaziyyat və Proqramlama Fakültəsinə qəbul olmuşam. Mən o zamandan bəri biz bu işin içindəyik. Yəni, qısacası bir işin mütəxəssisi olaraq, bu işin içində olan bir insan olaraq illərlə də bu işlə məşğuluq biz və eyni zamanda bizim müəllim kollektivimiz olsun, İlkin müəllim olsun, Murad müəllim olsun, Orxan müəllim olsun, Günay müəllim olsun, Nərə müəllim olsun və digər müəllimlərimiz onlar da eyni şəkildə işin mütəxəssisləridir və bunlar da neçə ildir peşəkar müəllimlərdir, bu sahədə çalışırlar və yaxud da kursumuzun digər mütəxəssisləri olsun ki, onlar da eyni şəkildə Türkiyədə təhsil alıb gəlmiş insanlardır. Biz bir komanda olaraq Türkiyədə təhsil alıb gəlmiş komandadan ibarətik və yaxud da ki, Azərbaycanda güclü bir şəkildə hansısa universitetdən bitirmiş müəllimlərimiz var. Onlara məsləhətim odur ki, valideynlərinə kurs seçimi edərkən diqqətli olmaları lazımdır. Yəni, və yaxud da ki, misal üçün, övladlarını qərar verəcəklərsə, öncə kursa yaxınlaşdığı zaman o kursun müəyyən müddət boyunca dərslərini takib edəsinlər. Şagirdin dediyi fikir çox önəmlidir öz övladlarının. Hansısa bir qulaqdan dolma məlumatla deyil də, geçsin bir şagird orada iştirak edəsin. Həqiqətən, müəllimdən bir enerji ala bilirsə, dərs öyrənə bilirsə, qarşılıqlı şəkildədir bu. Ondan sonra qeydiyyatı keçirtsinlər. Yəni, Türkiyədə YÖS-ə hazırlaşmaq istəyən şagirdlərə məsləhətim odur. O ki, qaldı, attestatla müraciət etmək istəyən şagirdlərimiz də varsa, indi hal-hazırda bizi izləyən ekran qarşısındakı valideyn və yaxud da şagirdlər də Azərbaycanda imtihan veriblər, imtihan nəticəsini gözləyirlər və yaxud da qəbul olub-olmayacağın tərəddüdləri varsa da, yəni onlar da heç gözləmədən, hətta burada müəyyən bal toplasalar belə, istəsələr Türkiyənin dövlət universitetinə qəbul olub oxuya bilərlər. Yəni, Türkiyədə təhsil almağın əlbəttə ki, üstün cəhətləri çoxdur.
Əvvəlki verilişlərdə dediyimiz kimi başlıca bir təcrübə toplayırsan, hansısa bir ölkədə staj keçirsən, xarici ölkə görürsən, xarici ölkənin havasını alırsan və yaxud da ki orada hansısa görəcəyin müsbət təcrübəni əldə edirsən. Onsuz da 17-18 yaşına kimi bu ölkə daxilində olan bir şagirddir. Ölkəmiz haqqında bir çox məlumatı vardır, sistemi bilir. Amma gedib xaricdə oxuyub gəlib də üstünə üstünlük magistrdə başqa bir ölkədə eləsə, artıq bu 2-3-4 ölkənin vətəndaşlıq deməsək də oranın artıq mədəniyyətini, təcrübəsini qazanmış olur və əlbəttə ki bir neçə öz rəqiblərimi desək və yaxud da dostlarımı desək, eyni sahənin nümayəndələrimi desək, onlara görə üstünlükləri var və karyera başlanğıcları isə çox gözəl bir şəkildə başlayırlar bunlar. Yəni məsələ bugün misal üçün Türkiyədə az bal toplayıb zəif olan uşaqlar gedir deyil. Misal üçün biz adını saydıq, Rəhman var, Sadiq vardır, eyni şəkildə Şuşandır, Elcündür. Bir neçə şagirdlərimiz varsa kursumuzda, bunlar həqiqətən çox yüksək nəticə göstərir. Mən inanıram ki, bugün Elcün olsun, Rəhman olsun, Sadiq olsun, Şuşan olsun, Azərbaycanda hazırlaşsalar da bunlar 680-dən aşağı, 690-dən aşağı bal toplamayacaq və yüksək bal toplayacaq şagirdlərdir. Və onların seçimi Türkiyə oldu. Yəni Türkiyə gedən uşaqlar bugün barbar hər yerdə bağlı, sadəcə atestat deyil ki. Yəni bizim YÖS-lə gedən şagirdlərimiz də var ki, onlar da təhsil alırlar. Yəni Türkiyə təhsili üstündür. Türkiyə təhsili sanki elə bir imaj yaranıb ki, az bal toplayanlar gedir. Xeyr. Yəni bizi izləyən 600-dən çox, 650 baldan çox toplayan tələbələr varsa, onlar da müraciət etsinlər. Onlar da biz köməklik göstərərik. Hətta onlara bilirəm, öz balları varsa da əllərində, biz hər hansı bir xidmət haqqı yüksək tələb etmədən, sadəcə sənədləşməyə alınacaq şəkildə bir xidmət haqqı var ki, onu ödəməklə də yüksək balları varsa da onlar da gedə bilərlər. Var 650, 670, 680 balı getib Türkiyədə tibb universitetində təhsil ala bilərlər bir neçə şəhərdə. Və yaxud da 400-500 civarı bal toplayırlarsa, bizə müraciət etsinlər. Sadəcə sənəd sünət dediyim kimi bunlara alınan bir müəyyən bir cüzi bir ödəniş olacaq ki, onlar özləri də eləyə bilərlər. Gedib Türkiyədə mühəndislik fakültələrində təhsil ala bilərlər. Və yaxud da idman sahəsində təhsil ala bilərlər. Yəni qısacası Türkiyə təhsili əl çatandır. Yəni rahat bir şəkildə hər kəs faydalana bilər. Bəli. Mən sizin fikirlərinizə qatılıram, amma bir şey də qeyd edeyim ki, əziz tamaşaçılar, bizim öz ölkəmizin, Azərbaycanın təhsilini də biz, belə deyək, görməzdən gəlmirik. Təbii ki, bizim də çox gözəl prestijli universitetlərimiz var, amma Emir Cəlal bəyin dediyinə qatılıram. Çünki bizim adətən həkimlərimiz burada oxuyurlar, Türkiyədə bir uzmanlıq dərəcəsi alırlar ki, bir pillə üstünlükdür bu və daha peşəkar olub qayıdılar. İndi bu bizim gənc dostlarımız elə birbaşa orada oxuyub, uzmanlıq dərəcələrində düşünürəm ki, orada alıb qayıdacaqlar, yəni ölkəmizə tam bir peşəkar olaraq. Televizorda da misal üçün görürük bəzən vurğularkən özəlliklə diqqət çəkirlər ki, Türkiyədə uzmanlıq oxumuş, Türkiyədə məzun olmuş həkimlərimizə baxırıq ki, reklamlarda və yaxud da çağırdısı tanınmış şəkildə. Yəni bu Türkiyədə təhsil qardaş ölkədir. Onların təhsildə, tibbdə qabağı olması və yaxud da mühəndisi sahədə irəli olması bizim əslində qabağa getməmiz, irəli olmamız deməlidir. Yəni sadəcə iki ölkə bir-birinin təcrübəsindən hər şəkildə faydalana bilər. Məsəl üçün bizə aid olan təcrübələrindən neft sənayesi üzrə, məsəl üçün Türkiyədə bizim təcrübəmizdən faydalanırlar. Eyni şəkildə bizim də Türkiyədən təcrübələrindən faydalandığımız sahələri var ki, yəni bu qarşılıqlı şəkildə bir-birinə təcrübələr ötürülür. Bu gözəldir və üstünlükdür. Mən sizə təşəkkür edirəm. Sadiq, sənə çoxlu-çoxlu uğurlar arzulayıram. İnşallah səni çox yüksək səviyyədə, yüksək təhsilli görmək istəyirəm. Azərbaycanda tanınmış bir həkimlərdən olasan. Bax, o zaman da mən çıxım deyim ki, Sadiq elə universitetə qəbul olanda ilk mənim verilişimə gəlmişdi. Səninlə fəxr eləyim, inşallah. Sənə və dediyim kimi gənc dostlarımıza uğurlar arzulayıram. Mircəlal bəy, sizə də təşəkkür edirəm ki, bax, bu cür gənclər yetişdirirsiniz, onların belə deyə, həyatlarına bir nur olursunuz, bir işıq olursunuz. Təşəkkür edirəm sizə. Bəli, bu şagirdlərin yetişməsində mən deyil, bütün bizim komandamız MES Akademi olaraq hər bir rəhbər olaraq bəli, hər bir müəllimimizin və yaxud da hamısının bir əməyi vardır. Mən də onların hamısına təşəkkürümü bildirirəm burada sizin sayənizdə. Çox sağ olun. Türkiyə dövlət universitetlərində imtahan vermədən, yalnız attestatla təhsil almaq istəyirsiniz, o zaman tələsin. 8 ildir fəaliyyət göstərən mərkəzimiz bu fürsəti sizin üçün yaradıb. Mərkəzimizə müraciət edərək istədiyiniz ixtisas üzrə 100% qəbul zəmanəti əldə edin. Qeyd edək ki, diplomlar Azərbaycanda rəsmi olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Qəbul olan tələbələrimizin Türkiyə yola salınması, orada qarşılanması, qalacağı yer ilə təmin olunması və miqrasiya xidmətləri də mərkəz vasitəsilə həyata keçirilir. Əziz
Əziz tamaşaçılar, bugünlük bu qədər. Sizinlə sağollaşırıq. Sabah yenidən görüşmək ümidi ilə.